Doğru, tembel gibi. Bu üzül derdi olur mu yani? Ama ay, Allah, başa düştüm. Başa düştüm. Dünya meselelerinde her şey, yani ne de lazım da her yeri. Yani akli yerin. Başa düştüm. Biz burada biz ehl-i sünneyi yok. Ehl-i sünneyi. Ha? Sen de ehl-i sünnesin. Maşallah. Biz ehl-i sünneyi. Ehl-i sünne olarak ne deyirik? Bütün alimler ittifak ediblər ki, hamısı insan şahadetiyle müsəlman olur. Yadında da biz danışırdıq axı. Onda kardeşler yok idi. Elhamdülillah, ayıb etmez. Bütün ehl-i sünnə alimler ittifak ediblər ki, insan şahadetiyle ne olur? Müsəlman olur. Ləfz, nitq, tələffüz etməklə. Və bütün müsəlmanlar ittifak ediblər ki, insanın qüdrəti olduğu halda tələffüz etməsə, hətta mənasına inansa belə, nitq olmasa müsəlman ola bilmir. Nə deməkdir bu söz? Yəni, bir nəfər gəlir, deyir ki, demirsən la ilahe illallah, müsəlman eləyir adamı. Məsələn, şəhadət, əşhədu ən la ilahe illallah, əşhədu ənnə Muhammədə Rasulullah. Mən bunun, bu sözün mənası var axı. Yox, Allahdan başqa ibadətə layiq olan haqq məbud yoxdur. Muhammed onun rəsulu və qulu və rəsulu elçisidir. Mənası budur. Mənası inanıram. İnanmaq harada olur ki? İçəridə olmur. Və mən inanıram buna. Qardaşım, tələffüz eləmirəm. Amma inanıram. Sual. Müsəlman olur yoxsa yox? Yəni sözümün canı budur yəni İlqar. Olmur? Sən sözün başa düşdün onda. Elhamdülillah, kardeş düzdür. Başa düşüb. Bütün alimler ittifak ediblər ki, insanın qüdrəti çatdığı halda, qüdrəti çatdığı halda nə istisna olur? Dilində qüsur, lal, məsələn. Laldır, danışa bilmir. Bu adam, bu indi müsəlman olmayacaq. Bu demək istəyir, lakin deyə bilmir, danışa bilmir. Dayı, qüdrəti olduğu halda şəhadət kəlməsini tələffüz etməsə, o müsəlman ola bilmir. Şeyxülislam rahimahullah icma nəql edir müsəlmanlara icmasını. Aydındır. Deməlidir bir dəfə müsəlman olsun. Aydındır. Dayıb. Müsəlman olandan sonra qalır yerdə nə? Qalır yerdə, diqqətlə qulaq asın. İnşallah ki, mən belə başa düşürəm, sonda aydın olacaq. Qalır yerdə 4 dənə şey. İslamın isə binası var. 5 binası var. Nəyə əsasən? Hədisə, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, Buniyəl İslamu alə xamsin. İslam 5 bina üzərində, 5 şeyin üzərində bina edilib. 5 sütun üzərində bina edilib. Biri şəhadətdir. Bunu dediyi yoxsa yox? Məsələ aydındır. Dayıb. Yerdə qaldı 4 sütun, hansı ki bununla bina edilir. Buna deyirlər, məbəni əl-ərba'a, 4 bina. Yadda saxlayın. İndiki danışdığımız mövzu bu 4 binanın üzərindədir. 4 bina məsələsidir. Çünki şəhadəti dedik. Məsələ də aydındır. 4 bina. Yəni, mən bunu sənə verəndən sonra, Namik, inşallah ki, sənə aydın olacaq məsələ. Nə yerdədir? Allah əzini ilə. Yəqin ki, belə başa düşürəm. 4 bina. 4 bina haqqında əhl-i sünnənin etiqadı. 4 hansıdır? Namaz, zəkat, oruc, həcc. Bütün alimler ittifak ediblər ki, bu 4 binanın 4-ünün də vacibliyinə iqrar etmədən etməyən kafirdir, heç bir ixtilaf yoxdur. Nə deməkdir? İnkar vacibliyini inkar edirsə. 4 yerdə qalan 4 şeyin vacibliyinə iqrar etməyən, yəni 4 şeyi tərk edib. Yoxdur. Lakin tərk vacibliyinə iqrar etmədən tərk edibsə o müsəlman ola bilmir, o kafirdir. Dördündən biri fərq eləmir. Yəni, namaz qılmır. Pulu var, getmir həccədə. Həccin, namazın, zəkatın, orucun vacibliyini iqrar etmir. Etmir isə kafirdir, icmadır, burada heç bir ixtilaf yoxdur. Yox. Etmir də iqrar. Hə, nədir iqrar? İqrar nədir, qardaş? Təsdiqləmir. Boş şeydir deyir. Həc bizə aid deyil.
Namaz mənlik deyil. İqrar etmir, razılaşmır, hə demir, boyun əymir. Aydındır, burada ixtilaf yoxdur. Vacibliyini iqrar edəndən sonra məbənil ərbə dördündən biri ilə gəlməyən barəsində əhl-i sünnə ixtilaf edib. Vacibliyini iqrar edəndən sonra bu məbənil ərbə dörd şey ki var bina. Bununla gəlməyən barəsində, gəlməyən yəni etməyən, namaz qılmır, zəkat vermir, oruc tutmur, pulu var həcd eləmir. Vacibliyini də iqrar edir, lazımdır. Lakin təmbəlliyi də vacibliyini iqrar edir axı. İqrar edən nə deyir? Bəhanələr gətirir də. İqrar edir, mənliyidir, Allah mənə əmr edib bunu, mən eləməliyəm, mən müsəlmanam, borcumdur. Eləyəcəm, eləmirəm. Deməli, vacibliyini iqrar edəndən sonra dördündən biri ilə, yaxud dördündən də gəlməyən haqqında vallahi əhl-i sünnə və cəmaə ixtilaf edib. Nə deməkdir ixtilaf edib? Bu deməkdir ki, hər kim aramızdan desə ki, namaz qılmayan, yaxud oruç tutmayan, yaxud zəkat verməyən, yaxud həcc etməyən kafirdir və bu əhl-i sünnədə yek dil görüşdür, biz deyirik, bu batildir bu. Biri gəlib iddia edə bilər də, Rəşad, qardaş, namaz qılmayan kafirdir. Heç bu ikinci görüş də yoxdur. Əhl-i sünnədə bir görüş var. Yəki dilirək bu deməkdir axı. Kafirdir və salam. Biz deyirik ki, sən əhl-i sünnədən xəbərin yoxdur. Xəbərin yoxdur sənin qardaşın. Get, oxu, get, oxu. Get, təzdən oxu. Əhl-i sünnədən xəbərin yoxdur. Biri gəlir, deyir ki, bu görüşə nə deyirsən axı? Biri gəlir, deyir ki, namaz qılmayan müsəlman. Namaz qılmayan müsəlmandırsa, bax, bu məsələ diqqət edin. Bu məsələyə diqqət edin. Namaz qılmayanı müsəlman görən adam, o digər üçündən danışma. Ola bilərmi ki, səncə namaz qılmayanı müsəlman görsün, bundan başqa hər hansı bir əməlin tərkini kafir görsün? Ola bilər? Ola bilməz, nə fikirlərsiniz siz, qardaşım? Ola bilər İlqar. Bax, mən misal üçün, namaz qılmayan deyirəm müsəlmandır. Və sonra hər hansı bir əməl var, hər hansı bir əməl, İstənilən əməl. Deyim ki, onun tərki kafir idi. Onun tərki küfürdür. Namazı müsəlman görürəm. Başqasının tərkini nəyinlə danışırsan ki sən? Sən nədən danışırsan, qardaşım? Namazın tərkini müsəlman görən adamsan. Ahası, yəni, böyük günah sahibi. Dindən çıxartmayan. Ondan başqa hansı əməlin küfürdən danışa bilərsən? Deməli, yeri yoxdur. Ona görə. Namazın tərkini küfür görən adam, bundan sonra heç bir müsəlman görən adam, asidir, böyük günah sahibidir, heç bir əməli küfür görə bilməz. Çünki görsəkdə namazı görməliydi. Ən üstün, ən böyük əməl şəhadətdən sonra ikinci namaz olduğu üçün bunun tərkini görərdi. Bunu görmür ki, başqasını axtarmır. Gündə zinə eləsə edir. Bəli, onu demək istəyirəm, qardaşım. İstənilən əməl, istənilən, bir yox, hamısını. Hamısını, o deyirlər hər dəm, bütün əməli. Qardaş, bütün əməl, bu nə mənası var ki bunun? İnsan bütün əməli tərk edib. Tək namaz qılır, müsəlmandır, deyəcək müsəlman, namaz qılır axı. Amma digər əməlləri eləmir. Yəni, bütün əməl rol oynamır da, burada namaz rol oynayır. Namazı tərk edəni müsəlman görür. Bütün əməlləri də tərk edib. Nə fərqi var ki, namazı müsəlman görürəmsə, bütün əməlləri nəyi dəyişdi ki, başa düşürsün, nə demək istəyirəm? Onun rolu yoxdur, bütün əməli yox. Bütün əməlləri tərk edib, tək bir dənə namazı var, müsəlmandır, hə, yaxşı, bunu da tərk elədi, kafir oldu. Bəs dedi, sən müsəlman görürsən axı namazı tərkini, deməli, bütün əməl rol oynamır burada. Seymur, bu çox incə məqam, başa düşürsünüz bunu, yəni bütün əməl rol oynamır. Namazın tərkini müsəlman görən üçün bütün əməl rol oynamır. Rol oynasaydı, namaz oynayardı. Bunu da müsəlman görürəm mən. Aydın oldu? Dayı, bir məsələni qeyd edin bu məqamda. Vaxt var. Əhl-i sünnə alimləri hamısı ittifak ediblər ki, məbənil ərbədən başqa olan əməllərin heç bir insanı İslamdan çıxartmır. Mücərrəd tərkinə. Kim başa düşdü buna?
Ben orada ihtilaf yoxdur da, o mövzuda. Hansında? Bu fərz olan əməllərdən xaric olan əməllərin tərkində. Onları tərk etmək insana heç bir halda heç bir halda. Onları nəyi onu demək istəyirəm? Nəyi? Onların tərki. Nəyi? Onlar hansı əməl? Namazı, oruc. Yox, inkar etmək. Yox, yox. Onların hətta vacibliyinin tərki. Yəni belə deyək, valideynə yaxşı davranmaq bir insana davranmırsa, bu İslamdır. Biz nə danışırıq? Məbəni 4 bina yox. Ha? 4-dən alır 5-ci. Nə? Yox, bu yox, bax, bax. İnşallah ki başa düşsəz halaldır sizə. İnşallah. Bax, bax axı, bax. Məbənil arba var, 4 var. Əhl-i sünnə alimləri hamısı icma edir. Qardaş, mən bu iddianı edirəm var. Mən bu iddianı edirəm Əhl-i sünnə adından. Əhl-i sünnə alimləri hamısı ittifaq ediblər ki, yekdil rəyid, ixtilaf yoxdur ki, bu 4 məbənil arba, namaz, zəkat, oruc, həc, bu dördündən başqa olan əməllərin tərk edilməsi insanı İslam İslam dairəsi xaricindən çıxartmır. İxtilaf çıxardır, çıxartmır, bu dördünü üzündədir. Aydındır. İslamdan çıxarda bilər, çıxarda bilməz, yalnız 4 dənədədir. 4 dənədən əlavə, misal üçün, sədəqə vermək. Bu dördüdür. Yox, ya sədəqə ayrıdır. Valideynin qayğısına qalmaq. Qalmıram. Aqqul valideyn eləyirəm. Üzünə ağ olaraq. Günahdır, yox? Günahdır. İstər haram, istər əmrlər. Əmrlər misal üçün. Digər əmrlər. Ailənizə xərcləyin. Əmr edir. Misal üçün də. Sədəqə verin. Vermirəm. Səni çıxarda bilmir İslamdan. Səni çıxarda bilmir İslamdan. Allahın hökmünə hökm verin. Vermirəm hökm. Allahın hökmündən. Hə? Səni çıxarda bilmir İslamdan. Bütün alimlər ittifaq edib, çıxarda bilmir. Burada bir dənə qeyd var, ha. Mücərrəd tərk etməklə çıxmırsan. İqrar onun halal istihlal onu danışmır, o aydındır. Yəni, sən bir əmrə istihlal olsa, sən istihlal olsa haramı halal, halalı haram olmasa çıxırsan İslamdan, bu aydındır. Dayıb. Yəni, təm mücərrəd tərk etməklə elə bir əməl yoxdur ki, bu 4 məbənil ərbağdan savayı, onun tərki səni İslamdan çıxartsın. Aydındır? Elhamdülillah. Deməli, ixtilaf, bu dördündədir. Dördündə. Nə qədərdir? 7-də. Tayyib. 4. Belə başa düşünəm ki, bunun ətrafında olan məsələləri başa sala bildim. Qalır bu dördün hökmü. Məbənil arba. Burada əhl-i sünnə alimləri ixtilaf edib. Sual. Bu ixtilaf murciyələrdən bizim aramızdadır. Yox, bu ixtilaf əhl-i sünnə dairəsinin içindədir. Əhl-i sünnə dairəsinin içindədir. Yəni, əhl-i sünnənin özü ixtilaf edib. Nə deyiblər? 5 dənə rəy var. Rəylərin hamısı, 5-i də İmam Əhməddən rivayət edilib. İbn Rəcəb, Əl-Həmbəli, Şeyxülislam İbn Teymiyyə Rahiməhullah Əhməddən 5 rəyin 5-ində nəql ediblər. Birinci görüş. Namazın tərki küfürdür. Şəhadət dedin, namaz olmalıdır ki, müsəlman olasan. Bu bir görüşdür. 2. Yox, zəkat da olmalıdır. Namaz bəs eləmir, deyək ki, zəkat da olmalıdır. 2. Üçüncü görüş. Namaz da olmalıdır, zəkat da olmalıdır, əgər bunun üzərinə vuruşarlarsa. Elə belə yox. 4. Görüş. Həcc, hətta həcc da olmalıdır. Rəyd əhl-i sünnədən. Pulun oldu olmalıdır. Yox, pulun oldu, gedmədiyisə vəssalam. Çünki həcc bağlanıb, həcc ibadəti Allah subhanəhu və teala bağlayıb imkana. 5. 4-ü də olmasa müsəlmandır. 4-ü də olmasa tək rahatətlə. Neçə dənə görüş oldu? 5 dənə. Bax, bu 5 görüşün hər biri İmam Əhməddən varid olub. Əhməd əhl-i sünnədir yoxsa yox? Əhl-i sünnədir özə imamı da əhl-i sünnəni. Əhl-i sünnədir imamı da əhl-i sünnəni. Bu 5 görüşün 5-inin də arxasında sələf imamları dayanır. Və hərəsinin özünə görə dəlillər var.
Yəni, əhl-i sünnə şəhadətdən sonra, şəhadəti ittifak edəndən sonra ki, bununla müsəlman olmaq, bunsuz müsəlman olmaq olmur, dördü barəsində ixtilaf ediblər. Beş rəy var, beşi də əhl-i sünnə rəyidir. Bir, beş rəydən biri hansıdır? Tək şəhadətlə müsəlman olur, dördü olmasa da olar. Vallahi, axı. Vallahi. Bu cümhurun görüşüdür. Əksəriyyətinin. Obislər var, lakin azdır. Üzərində deyənlər azdır. İmamları azdır. Cümhurun görüşüdür. Əhməddən bir görüşdür. İbn-i Batta, rahimahullah, Əhməddən bu görüşü tərcih edib. Böyük fuqahalardandır. Deyir, bu görüş haqdır. Həmbəli məzhəbində İmam Əhmədin rivayəti. Üç məzhəbin üçü də Hənəfilər, Maliklər, Şafilər bu görüşü deyiblər. Nəticədə Əhməd bir rəydə bu görüşü deyib. Nəticədə dörd məzhəbin dördü demiş olur yoxsa yox? Şeyxülislam İbn Teymiyyə rahimehullah deyir ki, bu cür də deyir vallahi, kəsirun minəl fuqaha. Əksər fəqihlər bunu deyiblər. Mücərrəd şəhadətin, fəqat bi şəhadətin. Tək şəhadətdən insan müsəlman olur, bu dördünün tərki asilidir. Həm demək istəyirəm ki, bu görüş var əhl-i sünnədə. Əhl-i sünnənin görüşüdür. Ona görə sünnə deyənirəm ki, birdən kimsə cürət edib çıxıb deyə bilər ki, murciəlidir. Biz deyirik ki, Əhməd bir rəyində murciyədir. Hə? Bu nəticəni verir yoxsa yox? Əhməd, sən demə, bir rəyində murciyələrə müvafiq olub. Yox, bu murciyəlik deyil, bu əhl-i sünnənin görüşüdür. İnsan namaz qılmamaqla kafir olmur. Zəkat, yəni namaz qılmamaqla olmursa, o bizlər danışma heç. Aydındır. Dördünün də tərki ilə insan kafir olmur. Çünki tək şəhadəti imanın əslini hasil elib. Kafir olması üçün bu şəhadət itməlidir. Nə qədər ki, üzərindədir və salı müsəlmandır. Bu, əhl-i sünnənin bir görüşüdür və cümhur alimlərin rəyidir bu. Əksər fuqaha bunu deyib. Baxmayaraq ki, o bizə görüşlər də var əhl-i sünnədir. Yəni, aramızdan hər hansı biri, bir qardaş, bir müsəlman, dəlillərə əsasən başqa bir görüşü, hətta həcci götürüb, məsələn, müsəlman saymasa, tək şəhadətlə müsəlman saymasa, biz deyirik ki, buyur, əhl-i sünnəsən, əhl-i sünnədə rəy var. Yəni, bu, xaricilik deyil. Namaz qılmayanın kafir sayanlar xaricilikdir? Sual. Yox. Niyə xaricilik olmalıdır ki? Bəs dedi yaxı, əhl-i sünnədə. Eyni ilə namaz qılmayanın müsəlman sayanlar ircalıqdır? Murciəli. Yox, niyə? Dedi yaxı, əhl-i sünnənin. Dedi yaxı, bunları biz. Aydındır. Lakin haqq görüş nədir? Haqqa daha yaxın olan görüş. Biz görüşləri hər dəfə deyəndə haqqa daha yaxın olan görüşü deyirik, yoxsa yox. Racih olan görüş, üstün olan görüş, çoxluq, dəlillər hansını göstərir? Biz deyirik ki, nusus, kitab və sünnə dəlalət edir ki, insan şəhadətlə müsəlman olur. Məbənil ərbaanın tərki, namaz, zəkat, oruc, həc insanı asi, böyük günah sahib edir. O insan müsəlmandır, asidir, böyük günah sahibidir. Dəlillər bunu deyir. Dəlillər buna dəlalət edir və cümhur alimlər bu görüşün üzərindədir. Və bu haqdır. Və bu haqdır, şək yoxdur burada inşallah. Aydın oldu, axı.